bu yerde size eşyalarımız olur. Hı-hı. İnan ki o eşyaların dili olsa size ne suallar verə bilər. Biz o eşyaları dilləndirmişik. Eşyaların sizə sualları var. Gəlsin. Ha, gəlsin. Niyə oxumağı bacarmayan müğənnilər günahı bizdə görürlər? Niyə bəziləriniz oxuyanda məni atıb tutursunuz? Niyə bəzilər? Yox, iş ondadır ki, adam gərək ədalətli olsun. Bir də görsən, mikrofon nasaz çıxır. Aha. Doğrudan nasaz çıxır. Səslənmə olmur. Səslənmə o olmur. Atıb tutmaq da ki, o bizim əhval ruhiyyəmizə bağlıdır. Aha. Ama ki, mikrofon bizdən deyil, biz qəşəng oxuya bilirik. Çak, oxuyamayıb mikrofonda günahı görənlərə nə demək istəyirsiniz? Yaxşı edirsiniz, onsuz da insanlar o başa çıxır da bu. Valla, demək istədilər ki, bir səs ki yoxdur, bu mikrofon sizə günahı atmaq olur, o çıxmayacaq. Ona mikrofon da kömək eləyə bilməyəcək. Növbəti sualımız, əşyamız gəlsin. Niyə müğənnilər bizdə özlərini gözəlləşdirib orasını burasını yığırlar? Pulu isə salonlara və həkimlərə verirlər. Deyir ki, yəni bütün effekt falan bizdədir də. Yəni həkimə, salona getmək ehtiyacı. Qadın oğlum, daimi effekt almaq üçün gedirlər də həkimin yanına. Bu müvəqqəti effekt. Şəkil üçün. Bravo, bravo, bravo. Aldın Instagram payıma. Bizdən incimə. Bəli, bəli. Aha. Niyə müğənnilər bütün günü yeyirlər, üstümə çıxanda isə günahı məndə görürlər? Bu mənəm. Sən ümumiyyətlə doğru deyəni sevmirlər. Bəli, bəli. Doğru bəli. Deyəni sevmirlər ona görə. Biz şeydə, nəzarətdə saxlayırıq da. Bir kilo bura, iki kilo bura. Yeganə əşyadır ki, yalan danışmır. Yo, onun o batareyasına bağlı. Bir görsən elə yalan danışır, adam başını divara çırpmaq istəyir ki, nə danışırsan mən? 58. Qalını çıxarır, çıxarır, sepi çıxarır. Batareyasını çıxır 55. Ay, adam az qalır kipriyin, qaşın, gözün, hamısını saçın çıxartsın, qoysun ki, yüngülləşsin. Növbəti. Niyə mən də bəzi mahnılara tək olanda qulaq asırsınız, amma toyda istəyəndə deyirsiniz ki, mən o mahnını bilmirəm? Bu da yaxşı idi. Aha. Sən insanlar indi iki yüzlü olur, bir yüzlü olur. Aha. Ona görə inciməklə ay planşet. Planşet. Tablet deyəcəydim. Çıxart tablet deyirlər. Ay planşet incimə. Cəmaatda belə də insanlarda belə xasiyyət olur. Aha. Kompleks var insan. Kompleks var insanlarda. Bax o eşitməmişəm. İşte masanın arxasında, altında da ayaqları dingildirir. Ora gedir, bura. Yo, eşitməmişəm bax. Özü rəqs edir orada. Yaxşı. Əşyadan suallarımız gəlsin. Niyə makyajsız halda mənə baxanda eşitmədiyim sözləri eşidirəm? Cafer. Bu əslində özü istehsal olmazdan qabaq öz halına baxsaydı, özü də gileylənərdi. Çox makyajsız ola bilər, yuxulu ola bilər. İndi bəylərimiz misal üçün üzü qırxılı olmaya da bilər. Bəli. Təbii ki, deyir ki, pıs sənə kör şey da. Sən belə hisslər keçirirsən, güzgə baxanda özü bəyənməyəndə, güzgünü bir danlayırsan, yoxsa özünü danlayırsan, yoxsa olur belə hala? Yox, həmişə deyirəm, gəzələm. Düz eləyirsən. Məncə də. Əcəb. Həqiqətən də gözəllik əsas o məndə içdə daxili gözəllikdir. Daxili gözəllikdir. İçim pozitivdir sən, özünü gözəl görürsən. Daxili gözəllik zahiri gözəlliyə bürünəndə daha tez üzə çıxır. Ay, gedir. Ay, eləyin də belə şeylər eləyir. Burada sözüm qurtardı, burada nitkim kəsildi. Ay, sağ ol. Aha, gəlsin növbəti. Niyə pul qazana bilməyəndə yalandan məni yandırırsan? Yox, kişinə pul qazananda onu yandırırsan. Əksinə pul qazananda o yandırır ki, gəzləyəməz. Çünki etməsin, çox gəlsin. Yox, deyir ki, işim düz getirir, mənə göz dəyib, gətirir, yandırın. Hə, belə onda şey. Tək pul yox, işin düz gətirməyəndə. Sən ümumiyyətlə bu nənələrdən, babalardan bizə qalmış bir batil inancdır mı, bilməm, adətdir mi? Biz onu sən tam ciddiliklə icra eləmirik ki. Biz onu bilmirəm. Nənəm babam elib, mən deyiləm. Mən də deyirəm, sənlə görüşəndə niyə məni üzəri ətirib vurdu? Mən elə gəl, yandırıb gəlmişsən. Məndən ancaq parfümün gələrəm. Yox, danışından başa düşdüm ki, evdə baba üzəriklər yanır. Biz hətta Noruz bayramında, misal üçün, tonqal qalamaq mümkün deyildi də, pandemiya vaxtı. Anam tavanın içində üzəri yandırdı evin içində, elə evin içində onun üstündən ora-bura hoppandıq. Vay, vay, iki işi birdən eləyirsiniz. Ha, ha, geçmək olmur da, ha, ha. Ağırlığımız, uğurumuz getdi üzərin içində bir yerdə. Əla.